Nəftçala sakini, Vətən müharibəsinin cəsur döyüşçüsü şəhid Bəhruz Nəcəfovdan gedir. Qismətinə keşməkeşli ömür yaşamaq yazılmışdı onun. Amma buna baxmayaraq çox nişbin və gələcəyə ümidlə yaşayırdı. Heç kim, heç nə onun həyatdan soyuda bilmirdi və bilməzdi də. 1996-cı ilin martında Bəhruz Ələoğlu Nəcəfov Neftçala rayonunun 2-ci Qaralı kəndində anadan olub. İlk təhsilini 2-ci Qaralı kənd məktəbində aldıqdan sonra peşəl lisesində təhsilini davam etdirir. Hələ uşaq ikən atasını itirir Bəhruz. Anası və özündən kiçik qardaşı ilə həyatın ən çətin sınaqlarında birlik addımlamağa başlayır. Elə həmin illərdən evin gündəlik tələbatlarına ödəmək üçün zəhmətə qatıl O 13 yaşında həyat onu ikinci sınağa çəkir. Bu dəfə anası vəfat edir Bəhruzun. Qardaşı ilə birlikdə dayısının himayəsində böyüyür. Bəhruz atasız, anasız olmağına baxmayaraq vətənə çox bağlı idi. Həmişə o uşaqda bir kəlam var idi. Dayı, "Heç vaxt mən süzün başınızı aşağı elədin. Öz övladım kimi." ölədim də artıq məndə olara baxmışam həmişə başımız ucalıdı <laughs> nəinki mənim kəndində rayonunda dostunun tanışının yanında həmişə ucalıdı baş Vaxt keçəndə hərbi xidmət keçən Bəhruzun komandiri şəhid general-mayor Polad Həşimov olub. Hər kəsi valideynlərini itirmiş Bəhruza general xüsusi diqqət göstərirdi. Tez-tez evini aparar, onunla dostluq edərdi. Ötən ilin iyulunda işğalçı Ermənistan ordusunun təxribatının nəticəsində Polad Həşimovun şəhid olması Bəhruza çox pis təsir edir. Bir müddət özünə gələ bilmir. Andıcir ki, müharibə əmri verilən günü komandirinin qisasını mənfur düşməndən alacaq. Vətənə layiqli oğlan idi. Mə öz uşaqlarını necə istəmişdi. Onlar da çox istəyirdim. Gedəndə hər şeyi tapşıırdı. Dedi öz özə Mağaytunun qardaşımla Mağaytunun Vətən müharibəsi başlayan günü könüllü cəfəyə yollanır Bəhruz. Özünün dediyi kimi, həm General Polad Əşimovun qisasını almağa, həm də Qarabağ işğalçılarından azad etməyə. Cəbrayılın azadlığı uğrunda gedən şiddətli döyüşlərə qatılır. Onlarla Erməni dəğasını məhfidir. Elə həmin döyüşlərin birində Cəbrayılın Dostlar bulağı adlanan ərazisində Bəhruz qəhrəmancasına şəhid olur. Şəhadatından sonra Vətən uğrunda medal ilə təltif olunur. Bəhruz haqqında danışmaq mənim üçün çox çətindir, həm də şərəflidir. Ona görə şərəflidir ki, Bəhrus Rəğii keçəndə vətənə layiqli övlad idi. Vətənpərvər övladı idi. Məktəb kollektivi içində özünə çox böyük hörmət qazanmışdı. Kənd sakinləri deyir ki, tez-tez Bəhruzun məzarının üstünə tərcislər düzülür. Onların sevgisini bircə o özü bilirdi. Bir də onu hər gün ziyarət edən sevdiyi qız. Naçam uşaqlıq yaşayan Bəhruzun sevgisi də özü kimi naçam qaldı. Vətən müharibəsində tarix yazan minlərlə ciddərdən biri kimi Bəhruzun ruhu qarşısında baş əyirik. İsmail Zəfərlilə, Kürşaylı Məmmədov, Neftçala